Sizə də maraqlı gəlir, yox bu nədir? Şəmkir pomidoru nazik doğrayıb, çubuğun qazanı aşağısından bir qat düzürəm. Üzərinə ağcabədi quzusunun piyindən, sonra da ətindən bir qat düzürəm. Üzərinə gədəbəy kartofu əlavə eləyirəm, duzluyuram, sonra yenidən pomidor əlavə eləyirəm, üzərinə yenidən ət əlavə eləyirəm. Ağdaş alçası əlavə eləyirəm üzərinə, yenidən duzluyuram. Üzərinə yekunda yaşıl soğan, şüyüd və keşnişdən bağlayıram. Üzərinə bu gördüyünüz mangal salatının suyundan tökürəm. Adi suda tökə bilərsiniz. Gözün üstündə 2-3 saat gözləsəz, belə gözəl səslə qaynayacaq. Yekunda çox ləzzətli bir yemək alınır. Qaşığı belə üzərindən keçirəndə ət dağılıb gedir. Çox ləzzətli olur. Hazırlayacaqlara nuş olsun. Zonamızın sevilən yeməklərindən biri olan çolpadalı hazırladıq. Qəşəng bir dənə sarışkən çolpasını kəsmişdik. Onu birinci hissələrə bölüb soğanı xırda doğrayırıq. Soğan üstünə duz, üzərinə kərəyaq əlavə edib bunu qızardırırıq. Tam qızarandan sonra üzərinə təmizlənmiş toyuq əlavə edib bunu biraz qızarandan sonra tomat vurub suyu əlavə edib qoyursunuz, onu qaynamağa. Bir növ şorba kimi olur. Xəmir üçün də yumşaq bir dənə xəmir yoğurursunuz. Yoğurulan zamanı yalnız un, su, duzdan istifadə edirik. Bu xəmiri gözlətməyə ehtiyac yoxdur. Yoğurulan xəmirdən balaca kündələr kəsilir, hardasa bir yumruq boyda. Sonra biz bunu oxlama vasitəsilə açacağıq. Çox qalın olmalı deyil, nazik açsaz o qədər rahat pişəcək və ləzzətli olacaq. Oxlamanın üzərinə yaymanı göstərirəm, qalınlığını sizə göstərdiyim ki, suyu qoyursunuz, qaynamağa bir tutam duz atırsınız. Böləndə də tam bölməyə ehtiyac yoxdur. Belə xırda kəsiklər atırsınız, onsuz sonra qaynayana siz onu qarışdıracaq, onlar hamısı qopacaq. Dilalın bişməyi üçün 3-4 dəqiqə kifayət edir. Aşüzdən vasitəsilə bunu hamısını süzüb götürürsünüz kənara, çox gözlətməyin, yoxsa yapışacaq. Üzərinə dərhal bol şorbanı gəzdirirsiniz, qaşıq vasitəsilə qarışdırın. Üzərinə bişirdiyimiz ətlərdən də bol qoymağı yaddan çıxartmayın. Bunu servis edən zaman yanında sarımsaq, turşu, sumaq, zövqə görə başqa turşular da qoyula bilər. Çox ləzzətli bir yeməkdir. Əsl soyuq havanın yeməyidir. Nuş olsun. Nehrə yağı hazırlamağa qərar verdim. Onun üçün nehrəni götürdüm. Bu ilk öncə deyim ki, yüngül ağac materialından hazırlanır. Onu hər yerini tərtəmiz yuduqdan sonra içərisini çölünü, içinə bunu su ilə tam doldurub 2 gün saxladın ki, bu şişsin. Balaca məsamələr varsa onlar hamısı dolsun. Nehrə yağı südün qaymağından əldə olunan təmiz, saf yağdır. Yağ ayrılandan sonra yerdə təmiz ayran qalır. Hazırlamaq üçün də sağılan süd bir gün saxlanır ki, qaymaq üstə yığılsın. Yığılan qaymağı da bir neçə gün turşumağa qoyurlar. Turşuyan qaymağı nehrəyə əlavə olunur. Üzərinə biraz da isti su əlavə edib bunu çalxalayır. Hardasa 1 saata yaxın ümumi bir vaxt gedir. Bu çalxalandıqdan sonra içərisindən topaqlar yaranmağa başlayır. Nehrəni içərisindən çıxartdıqdan sonra dərhal biz bunu soyuq suya əlavə edirik. Bunu hamısını bir dəfə bir qaba boşaldıb yığmağı da ola belə təklikdə, ən sonda soyuq suda yuyur. Təbii nehrə yağının saxtasından ayırmağı üçün olan üsulları hamısını aşağıda qeyd edəcəm. Kəndə gələn kimi təndirə pırama ocaq saldıq, bir tərəfdən kündəli hazırlayıb toyuğu da bişməyə qoymuşduq. Təndiri qızdırıb tez qaçdım 2 dənə kənd yumurtası götürməyə. Toyuğun birisini bişirdik, xoruz o birisini qaçırdı. Fındığı burada qırıb ləpələni ayırıram, yumurtana görürüzüm. Cüt sarı çıxır, hadı ilə bıdı da orada gözləyik. Nə vaxt özlərinə yemaşə çatacaqdı. Çörəyi təndirə yapdıq, üstünə də burada quqalar hazırlayırıq. Biz tərəfdə çox məşhurdur bu. Üzərinə qoz, fındıq ləpələrini əlavə edib bunu bişiririk. Toyuqla ördək döyüşür, ucuzlarını kəsəcəm mən burada. Quqanı atdıq təndirə bişsin. Bunu bişməyə qoyan arada da digər toyuğa baxırıq orada. O da tam qızarır. Ləzzətli olur. Hadı ilə bıdı da öz yatmağındadır. Quqalar da bişir, çörəklər də nar kimi qızarandan sonra onlar hamısını bir çıxardıq, belə göstərin altının təmizliyindən bu sizə göstərir ki, artıq bu nə qədər ləzzətlidir. Biz bunu hamısı böyləyəmə yığıb aparıb sərəcəyik, sonra təkrar biz bunu yığıb marazıqa saxlayacağıq. Hissəsi götürüb istifadə edəcəyik. Yeməyimiz də çox ləzzətli bişibdir. Paxanla oturduq yan-yana, yaxşı bir yağına batıra yığdıq. Habıdı da öz payını yeyən arada mən də bir dənə getdim bizim bağa görüm orada xurma qalıqda nə var. Bu qaralaqdır, bu xurmadır. Kələm dolma turşusu hazırladım bu dəfə. Lazım olacaq hamısını başlayıram. Birinci yumağa tərtəmiz yandan sonra rəndədən keçirirəm. Biberləri doğrayıram. Qırmızı kələmi doğrayırsınız. Ağ kələmdən biraz hissəni ayırıb doğrayırsınız. Üzərinə qaya tuzu və şəkər tozunu əlavə edib yaxşıca bunları hamısını qarışdırırsınız. Bunlar öz suyunu buraxır. Yekunda biz bunu sıxıb istifadə edəcəyik. Kələmi qaynadıb yarpaqla yumşaltdıqdan sonra barmaq qalınlığında dolma şəklində bükür. Eyni qaydadır. Bunları qabın hamısını belə nə qədər alınırsa sıx qaydada yığırsınız. Üzərinə bu qarışımın suyunu əlavə edəcəyik. Qarışımın suyuna da 2 stəkan sirkə, 2 stəkan adi su əlavə edib bol suda bunu ağzını bağlayırıq. 4-5 gün gözləsəz kifayət eləyir. Səsi yəqin ki özünüz eşidirsiniz. Hazırlamağı yaddan çıxartmayın. Hazırlayacaq olanlara nuş olsun. Dostum, Elşənin ad günü yaddan çıxartmışdım. Könlünü almaq üçün dedim gəl bizə mən sənə qonaqlıq verəcəm. 2-3 dənə yemək hazırladım. Bunlardan birisi toyuq qanadları idi. Bunun hazırlanmasından bağlı bütün resepti aşağıda qeyd edəcəm. Əsas məqam burada hər şey qatandan sonra yarım saat onu gözlətməkdir. Duxovkada alt-üst rejimdə 200 dərəcədə 40-45 dəqiqəsini bişirirsiniz.
Pambıq kimi yumşaq toyuq qanadları əldə edirsiniz. Çox ləzzətli olur. Hazırlanmayı yaddan çıxartmayın. Videonu unutqan dostlarınıza göndərin ki, $1 heç vaxt nəyisə unutmasınlar. Çox ləzzətli bir resept verdim sizə. Hazırlamağı unutmayın. Nuş olsun. Dedilər yağış yağacaq. Ona görə tez bazar bir dənə yumşaq xəmir yoğurdum. Xəmiri çox nazik açmadım bu səfər. Orta qalınlıqda açdım. Xəmiri açandan sonra ya stəkanla ya bankanın qapağı ilə belə yumru açırsınız, qıraqlarını belə götürürsünüz. Sonra təkrar bunu istifadə eləmək olar. İçliyim bu reseptin tam aydınlamasını verəcəm sizə orada açıqlamada. Baxıb hazırlayarsınız. Çox rahatdır bu arada. Bunu xəmiri içinə doldurandan sonra burada müxtəlif formalar vermək olur, naxışlar vermək olur. Prosta mənim barmaqlarım qalındı, mən naxışlar verə bilmədim. Bu arada ət yağlı deyilsə, sonda bükəndə ucuna bir bala deyir, boş qoyun ki, içinə su girsin, belə sulu bişsin. Yekunlu alınan formalar biz bunlardan elədik, bir neçə formasını yoxladıq. Suya duz atıb qoyursunuz qaynamağa, tam qaynayan su atırsınız bişməyə. Belə şişəcək, narahat olmayın. 15-20 dəqiqə bişəndən sonra belə kəfkirlə bunu götürürsünüz dumanın üstünə. Sonra üzərinə bir dənə ləzzətli kərəyağı gəzdirirsiniz. Çox super olur. Üzü qışa gedir, havalar soyuyacaq. Mütləq bunu hazırlamağı yaddan çıxarmayın. Yəqin nə demək istədiyimi başa düşdünüz. Nuş olsun.